Salam değerli izleyiciler, değerli futbol severler. Avropa Ligasında artık gruplardaki rəqiblər bir-birinə məlumdular. Belə ki, artık Qarabağın rəqibi də məlumdur. Bu barədə sizlərə məlumat verəcəm. Videonu bəyənin, şərhlər bölümündə fikirlərinizi yazın. Qarabağın rəqiblərini haqqında məlumat aldıqca Qarabağın şanslarını dəyərləndirin, dəyərli izləyicilər. Bir-bir şərhlərinizi oxuyacağım bu dəfə və bir-bir cavablandıracağım. Eyni zamanda kanala dəstək üçün videonu paylaşın, kanalımızı dostlarınıza önərin və digər maraqlı videolarımızdan xəbərdar olmaq üçün kanala abunə olub bildirişləri açıq tutun. Qarabağın rəqiblərini analiz edəcəm, araşdıracağım. Bunlar barəsində sizlərə məlumat verəcəm növbəti verilişlərdə, dəyərli izləyicilər. Belə ki, keçirəm qrupları sizlərin təqdim etməyə. A qrupunda Arsenal, PSV, Eindhoven, Bodo Glimt və Surix komandaları yer alıb. Bildiyiniz kimi Surix komandası Qarabağın rəqibi olmuşdu. Qrup mərhələsində isə Qarabağa rəqib olmadı. Arsenal, PSV, Eindhoven və Bodo Glimt ilə yanaşı A qrupunda yer alacaq Surix komandası. Buranın A qrupunun sözsüz ki favoriti Arsenal komandasıdır. Ancaq buradakı digər klubları da zəif adlandırmaq olmaz. Xüsusilə Bodo Glimt komandası bu il çox yaxşı tərəfdən özünü göstərir. Baxmayaraq Dinamo Zagreb komandasına məğlub olaraq bura düşdü. Ancaq özünü yaxşı tərəfdən göstərməyi bacarır. PSV komandası da Hollandiya komandasıdır. Kifayət qədər yaxşı tərəfdən özünü göstərən komandadır. Surix isə bizlərə tanışdı, dəyərli izləyicilər. B qrupuna gəldikdə isə burada Dinamo Kiyev komandası var. Eyni zamanda Ren komandası və Fenerbahçe və AEK Larnaka kipir komandası yer alıb. Bu qrup olduqca prinsipal qrupdur. Xatırladım ki, Çempionlar Ligasında Fenerbahçe klubu 2 oyun nəticəsinə görə Dinamo Kiyev komandasına məğlub olmuşdu və Avroliqaya yuvarlanmışdı. Daha sonra Dinamo Kiyev komandası da Benfica'ya məğlub olaraq Avroliqaya yuvarlandı və yenidən bu klublar bir-birinə rəqibdir. Fenerbahçe və Dinamo Kiyev komandaları. Fenerbahçe komandası öz qisasını ala bilər bu oyunda, bu qrup oyunlarında, dəyərli izləyicilər. Bunun əlavə Fenerbahçe'nin daha bir çətin rəqibi Kipr komandası. Bilirsiniz ki, Yunanlarla Türklərin arası o qədər də yaxşı deyil və ona görə də Kiprin AEK klubu ilə Fenerbahçe klubu arasında da gərgin mübarizənin gələcəyini demək olar. C qrupuna gəldikdə isə burada Roma komandası lider kimi göstərmək olar. Bundan əlavə Ludogorets, Real Betis və Finlandiya klubları yer alıblar ki, bunların arasında da xüsusilə Real Betis və Ludogorets komandalarını daha da fərqləndirmək olar. Düşünürəm ki, burada lider Mourinho Roma klubu, ikinci yerdə Real Betis, üçüncü yerdə Ludogorets, dördüncü yerdə isə ilk komandası qərarlaşa bilər. D qrupuna gəldikdə isə burada gördüyünüz kimi Braga komandası birinci səbətdən yer alıb, dəyərli izləyicilər. İkinci səbətdən Malmö komandası yer alıb. Üçüncü səbətdən Union Berlin Almanya klubu yer alıb. Dördüncü səbətdən isə Union Royal Belçika klubu qərarlaşıb, dəyərli izləyicilər. Burada demək olar ki, klublar göz güclərinə görə bir-birinə bərabərdir. Gərgin mübarizənin gələcəyi gözlənilir. Qrup liderinin kim olacağını siz də təxmin edib şərhlər bölümündə yaza bilərsiniz. İ qrupunda isə Manchester United, Cristiano Ronaldo'nun çıxış etdiyi, Rashford'un çıxış etdiyi Manchester United artıq Casemiro da transfer olundu və transfer etməkdə davam edir Manchester United komandası. Manchester United komandası bu il Avropa Ligasının qalibi olmaq iddiasındadır və ona görə də bu qrupun lideri adlandırmaq olar. Rəqibləri isə İspaniyanın Real Sociedad klubu, Şerif Moldova klubu və Kiprin Omonia klubudur. Demək olar ki, Manchester United'in rəqibləri çox əlverişli rəqiblərdir. Yeganə mübarizə aparacaq Real Madrid'da, daha doğrusu Manchester United'də qarşı mübarizə apara biləcək komanda Real Sociedad'da hesab eləmək olar. Digər komandaların Manchester United'dən çox zəif olduğunu söyləyə bilərik. F qrupuna gəldikdə isə burada gördüyünüz kimi Lazio komandası birinci səbətdən yer alıb. Bundan əlavə Feyenoord, Midtjylland və Sturm Graz komandaları bu qrupda yer alıb, dəyərli izləyicilər. Sözsüz ki, bu qrupun yəqin ki lideri Lazio və ya Feyenoord komandalarından biri olacaq. Midtjylland və Sturm Graz komandaları isə üçüncü yer üçün mübarizə aparacaqlar. Qarabağın qrupuna gəldikdə, Qarabağın rəqiblərinin də heç də asan olduğunu söyləyə bilmərik. Birinci səbətdən Olympiakos komandası Qarabağın rəqibi oldu.
İkinci səbətdə Qarabağ komandası özü yer alırdı ki, C qrupunda bu Qarabağı görürük. Bunun əlavə Almaniyanın Feyenoord, Frankfurt və Fransanın Nant klubları da Qarabağın rəqibi olub. Beləliklə Qarabağın rəqibləri Olympiakos, Frankfurt və Nant klublarıdır. Dəyərli izləyicilər, fikirlərinizi yazın. Qarabağ komandası bu klublara qarşı hansı nəticəni əldə edə bilər? Olympiakos komandası baxmayaraq ki, birinci səbətdə yer almışdı. Bu il özünü yaxşı tərəfdən göstərmir və Qarabağ komandası düşünürəm ki, ona qarşı mübarizə apara bilər. Frankfurt və Nant komandaları da o qədər də Qarabağ üçün çətin olmamalıdır. Düşünürəm ki, bu qrupda ən güclü qrup, yəni ki, Frankfurt klubu hesabı olunur. Digər qruplar da Qarabağla, Qarabağın dişinə görə klublar hesab etmək olar. Qarabağ hansı nəticəni göstərəcək, görəcəyik. Mənim fikrim odur ki, Qarabağ ən azı 3-cü yeri təmin edə bilər bu qrupda. Ona görə də uğurlar arzu edirəm Qarabağ komandasına. Rəqibləri haqqında analizlərimi və araşdırmalarımı sizlərə təqdim edəcəm. Hər klub haqqında ayrıca verilişlər sizlərə təqdim edəcəm. Kanala abunə olub bildirişlər açıb tutun ki, həmin verilişlərdən xəbəriniz olsun və Qarabağ sevərlərinin hər birindən dəstək gözləyirəm. Videonu bəyənin şərhlər bölümündə fikirlərinizi yazın. H qrupuna gəldiyinizdə isə burada Srbinə Zvezda, Monako, Ferencvaros və Trabzonspor komandalarını görmək olar ki, burada Qarabağın 3-cü turdakı, 3-cü təsifat mərhələsindəki Çempionlar Liqasının 3-cü təsifat mərhələsindəki rəqibi Ferencvaros klubu da yer alır. Bununla yanaşı Türkiyənin Trabzonspor klubu, Fransanın Monako və Serbiyanın Srbinə Zvezda klubları yer alıb. Srbinə Zvezda klubu o qədər də güclü təsir bağışlamır. Ancaq İsrailin Maccabi Haifa klubuna məğlub olaraq bura düşmüşdü. Burada Monako və Trabzonspor komandalarının daha bir addım irəlidə görmək olar. Ancaq Ferencvaros komandasında nə qədər kəsərli hücum və standart vəziyyətlərdə nə qədər etkili olduğunu bilirik dəyərli izləyicilər Qarabağla qarşılaşmalardan. Ona görə də qrupda da gərgin mübarizənin gələcəyinə söz yoxdur. Ümumi mənzərəni sizlərə təqdim elədim dəyərli izləyicilər. Qarabağın rəqibləri haqqında bir daha qeyd edirəm. Videolar paylaşacağam. Həmçinin Avropa Liqasının oyunlarından sizlərə kadrlar və nəticələri barəsində məlumatları təqdim edəcəm. Kanala abunə olub bildirişləri açıq tutun və Çempionlar Liqasının qrup mərhələsindəki klublar da artıq qruplar üzrə bölünüblər. Dünən püşk yatma olub. O barədə də video var idi. Dəyərli izləyicilər, kanalımızda paylaşmışıq. Burada izləyə bilərsiniz. Bax, bu ekranda çıxacaq indi bu video. Bu videonun üzərinə vuraraq həmin videonu da izləyə bilərsiniz. Çempionlar Liqasının qrupunda hansı klublar, hansı klublara rəqib olub, onlara da məlumat ala bilərsiniz. Qarabağ komandasına uğurlar diləyirik və ümid edək ki, Qarabağ komandası Avropa Liqasında özünü yaxşı tərəfdən göstərəcək. Siz nə düşünürsünüz bu barədə? Fikirlərinizi şərhlər bölümündə yazın. Kanala abunə olun, bildirişləri açıq tutun və dostlarınıza hökmən kanala dəvət edin və artıq 30 minə yaxınlaşır abunə sayımız, 29 mini keçib 30 minə yaxınlaşırıq. Bu yolda bizə dəstək olan hər kəsə təşəkkür edirəm. Şərhlərinizi bir-bir oxuyub dəyərləndirəcəm dəyərli izləyicilər. Sağ olun, gələn görüşlərə qədər.